Dərs 22. Yerləşdirmək menyusunun əlavə imkanları. Yerləşdirmək menyusu aşağıdakı əlavə imkanları istifadəçiyə təklif edir. Bunun üçün ilk növbədə Vstavka menyusuna daxil olun. Daxil olmaq üçün mausun sol düyməsinin üzərində bir dəfə sıxın və razrıv əmrini seçin. Razrıv əmri səhifədə bölgü yaratmağa bizə imkan verir. Yəni, əgər kursorumuz hansı sətirdə və yaxud abzasda dayanıbsa, o sətr və yaxud abzas birbaşa ikinci vərəqə düşəcək. Bunu yerinə yetirmək üçün Новую страницу sətrini qeyd edin və OK düyməsini sıxın. Gördüyümüz kimi bizim bütövlükdə abzasımız ikinci vərəqə düşdü. Yəni, əlavə boş vərəqi yuxarı hissədə yaratmağa bizə imkan verdi. Sağ olun.